Onlardan ibarət 5-10 nəfərlik qrup yaradılır. Onlar hər ay müəyyən bir məbləği toplayaraq növbə ilə qrup üzvlərindən birinə verirlər. Bunun adını nədənsə loteriya oynamaq qoyublar. Zənnimizcə burada əsas ifadə məhz oynamaq sözüdür. Amma ən doğrusunu təbii ki, mütəxəssislər bilirlər. Sahibə Həsənova illərdir lotereya oynayır və demək olar ki, əksər məişət qayğılarını məhz oradan aldığı pulla həll edir. Deyir ki, yüksək bank faizlərindən yaxa qurtarmağın ən gözəl yoludur lotereya oynamaq. İllər ərzində bu oyunun əsl peşəkarına çevrilən xanım aldanmamaq üçün hətta özünə müəyyən taktikada seçib. Lotereya belədir ki, götürürsən, evlad toy eləyirsən, lazımı yerərə xərcləyirsən, cehiz alırsan qızın üçün, ev tikdirirsən, kampaniyaya baxırsan da, əgər oynadığın kollektiv yaxşıdırsa, yaxşıdırsa da pulu hər hansı ayda götürürsən götür, sağa görə fərqi yoxdur. Amma belə baxıram ki, əgər kampaniya düzgündə ölürsə də, onu da bəri başdan götürürəm. Bəli, bu oyunda belə risklər də var. Amma bununla belə pulunu yığmaq üçün lotereya oynamağa üstünlük verənlərin sayı kifayət qədərdir. Sorğumuz zamanı məlum oldu ki, bəzi maliyyə problemlərini həll etmək, nə isə almaq üçün bu metoda müraciət edənlərin sayı çoxdur. Bankdan lotereya sərfəli olar da yəqin ki. Bankda güya götürsən, krediti ödəyə bilirsən, ya ödəyə bilmirsən. Faiz olmur, yəni yoldaşlar özün gözə gözəyə, yəni yaxşıdır. İmkan dairəsində gözəldir. Nəsə almaq üçün o boyda sıraca pulun əlində olmur. 5 nəfərlə yığılırsan, istədiyini əldə eləyirsən, sonra da hissə-hissə ödəyirsən. Pis deyil, mən pis baxmıram. Əksinə köməklikdir. Gözlədiyimizin əksinə olaraq iqtisadçılar da lotereya oyununu faydalı hesab etdilər, xüsusən iqtisadi çətinliklər dövründə. Bugünkü iqtisadi çətinlik dövründə bu cəmiyyət arasında belə deyək də, bir qrup adam arasında oynanan bu lotereyanın ən böyük özəlliyi və ən müsbət cəhəti iqtisadiyyatdan səmərəl olmasıdır. Burada faiz yoxdur. Əsas özəllik nədədir? Burada etibar var. Girov yoxdur. Heç kim qızılını, evini, əmlakını girov qoymur. Qoyulan ancaq etibardır, ancaq zəmanətdir. Bəli, əsas olan da etibar və sədaqətdir. Amma bu dəyərləri təəssüf ki, hər kəsə görmək olmur. Bəzən bu oyuna alüdə olan insanlar əlinin papağını vəlinin başına, vəlinin papağını əlinin başına metoduna keçirlər. Yəni, bir qrupda götürdüyü pulu digər qrupdakı ödənişlərə sərf edir. Psixoloqlar bunu insanların mənsub olduqları temperament tipi ilə əlaqələndirirlər. Ən çox çıxış yolu tapanlar kimlərdir? Xoleriklərdir, sangviniklərdir. Bunlar tez çıxış yolu tapırlar. Yəni, görürsən ki, hə, bankdan əli üzüldü, gedir bu lotereya oyununa. Yəni, bu artıq özünə bir iz tapıb, yol tapıb həll eləyir öz məsələsini. Tərəddüd qarşısında qalan fleqmatiklərdir, melanholiklərdir. Bunlar çox fikirləşirlər, çox götür-qoy eləyirlər. Ona görə onlar üçün biraz gərginlik yaradır. Oynuyorlar, elələri də oynuyor. Ancaq görürsən ki, doğrudan da bu o artıq bir yerdə oynuyor. Ta bir neçə yerdə yox. Mənim kimi pulunun kəmiyyətini artıra bilməyənlər üçün, yəni el arasını bədxərc kimi tanınanlar üçün ən gözəl çıxış yoludur lotereya oynamaq. Elə mən də hazırda lotereyamdan aldığım pulla bu mövsüm səyahətə getməyi düşünürəm. Pullarınızı etibar edəndə elə insanlara etibar edin ki, sonda əmanətə xəyanətlə rastlaşmayasınız. Yəni, oyunu elə oynamaq lazımdır ki, başımıza oyun gəlməsin. Gəncədə Avropa Gənclər Paytaxtı 2016 layihəsi çərçivəsində keçirilən futbol üzrə şəhər turnirini yekunlaşdırdı.